Dəli və coşqulu görünən Xəzəri qayğılar bürüyüb. Ən böyük dərdi isə suyunun çirklənməsi, ekoloji şəraitin dəyişməsidir. Xəzər dənizi tarixən də insanları cəlb edib, öz ətrafında məskunlaşmasına səbəb olub. Xəzər hardan çirklənir? Mənbələr müxtəlifdir. Bura tökülən çaylar, sahil zonasında yerləşən sənaye obyektləri və çıxarılan neft. Bütün bu sadalanların nəticəsi suda yaşayan canlıların məhv olmasına gətirib çıxarır. Kimisi üçün dəniz qıraqdan boş bir su hövzəsi kimi görünə bilər. Ancaq istənilən su hövzəsi özündə tamam bir başqa həyatı əhatə edir. Yəni, biz insanlar necə quruda yaşayıb yaradırıqsa, orada da canlı aləm mövcuddur. Amma bəzən insan bunu unudur, canlı aləmə biganə yanaşır. Ya onu çirkləndirir, ya da olar olmazları bilə-bilə ov edir. Müxtəlif illərdə dənizdə su itilərin ölü halda özünü sahilə vurmasının şahidi olmuşuq. Xəzər heyvanlarını bir piramida kimi təsəvvür etsək, su iti bu piramidanın təpə nöqtəsidir. Deməli, su itinə pisdirsə, o birləri üçün faciə yoldadır və qaçılmazdır. Coğrafiya İnstitutunun direktoru Ramiz Məmmədov dəniz heyvanlarının ölüm səbəbini belə izah edir. Burada ekopolitoksikoz var. Uzun müddət çirklənmiş mühitdə yaşadıqlarına görə çirklənmiş maddələr onların qanına, ondan da toxmalarına oturub. Təsəvvür edin ki, bu o deməkdir ki, siz heç Xəzərdən tutduğunuz nərə balığını ehtiyatla yeməlisiniz. Təkcə çaylar vasitəsilə hər il Xəzərə 40-45 kub kilometr çirkab daxil olur. Onun da 60% şimaldan tökülən Volqa çayının payına düşür. Əgər bu çirkli sular dənizin üst qatında bərabər paylansaydı, onda il ərzində həmin qatın qalınlığı 10-11 santimetrə çatardı. Xəzərin çirklənməsində Kür və Ural çayları da az rol oynamır. Tiflis, Rustavi şəhərlərinin və sənaye müəssisələrinin çirkabı da Kür vasitəsilə Xəzərə daxil olur. Biz oradan su nümunəsi götürdük, elə Tiflisdə Kürdən. Suyun tərkibini yoxladığı zaman 18 növ, deməli, oradan mikrob, deməli, aşkar olundu, təsəvvür edin. İndi hələ mən demirəm ki, Tiflisdən Xəzər dənizinə gələn nə qədər də müəyyən yerlərdə də çirklənmə baş verir. Coğrafiya İnstitutunun araşdırmalarına görə gələcəkdə sıfır tullantı şüarı ilə yaşasaq, Xəzər dənizi öz-özünü 40-50 ilə təmizləyə bilər. İstənilən halda bütün proseslərdə insan amili böyükdür. Dənizdə yerli-yersiz balıqların ovlanması da ekosistemə təsir edir. Son illər qanunsuz balıq ovu ilə məşğul olanlara qarşı reydlərin artması da bunu deməyə əsas verir. Aparılan intensiv tədbirlər nəticəsində ötən il ərzində 272 qanun pozuntusu aşkar edilmişdi. 122 nəfər inzibati və cinayət məsuliyyətinə cəlb edilmişdi. 100 protokol və 172 akt tərtib edilərək aidiyyatı qurumlara göndərilmişdir. Xəzəryanı ölkələrdə baş verən ictimai-siyasi proseslər, ziddiyyətli münaqişələr də dənizin ekomühitinə öz təsirini göstərir.